Birləşmiş Ştatların Mississippi ştatından olan Respublikaçı senator, Helsinki komissiyasının aparıcı üzvü Roger Wicker, Azadlıq Radiosunun Rusiyanın Ukraynaya təcavüzü, Birləşmiş Ştatlar, Azərbaycan strateji tərəfdaşlığı, insan haqları və demokratiya məsələləri ilə bağlı suallarını cavablandırıb. I know that it is not Bakıya ilk səfəriniz deyil. Sizi Azərbaycana gətirən nədir? Well, what brings me here? Gəlişimin səbəbi Avropada Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatının sessiyasında iştirakdır. Birləşmiş Ştatlarda oxşar qurum Helsinki Komissiyasıdır. 57 Avropa və Avrasiya dövlətini birləşdirən qurumun Parlament Assambleyası Bakıda toplaşır. Ötən il Bakıya senator və kongresmenlərdən ibarət nümayəndə heyəti ilə gəlmişdim. Parlament Assambleyası ilə İstanbulda görüşdük, daha sonra Bakıya ilk səfər etdik. Məncə, ATƏT Parlament Assambleyasının tədbirinə ev sahibliyi etmək Azərbaycan üçün böyük şərəfdir. Bilirəm ki, bir sıra maraqlı tədbirlər olacaq, gələn il Avropa Olimpiya oyunları keçiriləcək. Məncə, bu, Bakının gözəl şəhər olduğunu, burada gedən tərəqqini, eləcə də Azərbaycanın regiondakı çətinliklərini dünyaya göstərmək, ölkəni dünyaya təqdim etmək, məlumatlandırmaq üçün bir fürsətdir. Bu regionda, eləcə də keçmiş Sovet İttifaqı ərazisində insanlar Rusiyanın Krımı ilhaq etməsindən, Rusiyanın Şərqi Ukraynada və digər yerlərdə davranışından çox narahatdır. Böyük təzyiq hiss edirik. Sizcə, Birləşmiş Ştatlar bu təzyiqi önləmək üçün yetərli iş görürmü? This pressure that we are all feeling, we are under. First of all, let me say that we are all concerned about this and it's Hər şeydən öncə deyim ki, hamımız bundan narahatıq. Tamamilə anlaşılandır ki, bu regionun insanları narahat olacaqlar. Əlbəttə, Azərbaycan çox mürəkkəb, çətin bölgədə yerləşir. Şimalda Rusiya, cənubda İran, qərbdə mübahisəli ərazilər var. Bu baxımdan bu regionda insanların narahatlığı tamamilə anlaşılandı. Çərşənbə axşamı Parlament Assambleyasına Merlinddən senator Benjamin Cardin'in müəllif olduğu qətnamə təqdim edəcəyik. Avropanın müxtəlif yerlərinə bu qətnaməyə sponsorluq edirlər. Qətnamədə əsasən vurğulanır ki, Ukraynanın işğalı, Krımın anneksiyası Helsinki prinsiplərinin aydın şəkildə pozulmasıdır. Fikrimcə, bu ATƏT-i formalaşdıran Helsinki prinsiplərinin 1975-ci ildə Yekun Aktın qəbulundan bəri çox ciddi pozuntudur. Bu, Avropa üçün böhrandır, hüququn aliliyinin böhrandır. Bu böhran ortaya suveren dövlətlərin ərazi hüquq sərhədlər daxilində öz müqəddəratını təyin etmə, Krımda qondarma referenduma yenidən baxılması, Ukrayna konstitusiyasına uyğun keçirilmədiyi üçün tamamilə etibarsız sayılması kimi bir sıra suallar çıxarır. Biz Rusiyanın Ukrayna və Krımda hərəkətlərinə ATƏT-in 1975-ci ildə qəbul olunmuş Yekun Aktının bütün prinsiplərinin pozulması kimi baxırıq. Rusiyanın Ukrayna siyasətində Birləşmiş Ştatları narahat edən nədir? Birləşmiş Ştatlar Avropada təhlükəsizlik sarıdan çox narahatdır. Bu səbəbdən ABŞ Helsinki sazişlərini imzalayıb. Bu səbəbdən Birləşmiş Ştatlar Avropada iştirak edir. Bu qitədə çox güclü diplomatik iştirakı var. Risklər çox yüksəkdir. Rusiyanın qonşularına edəcəyi istənilən prosesin NATO-ya təsiri var. Sabitliyə gəlincə, bizim ATƏT və Avropadakı müttəfiqlərimiz bir dövlət digər suveren dövlətin ərazisində gücdən istifadənin mümkünlüyü barədə danışmağa başlayırsa, bunu həmin ərazidəki etnik ruslara görə etdiyini deyirsə, bu 1930-cu illərdə baş verənləri xatırladır. Bütün dünyada müxtəlif etnik tərkibli ölkələr var. Əslində, bir çox ölkələr müxtəlif etnik tərkiblidir. Buna görə, Rusiyanın başqa bir dövlətə girib, onun sərhədlərini pozmağa haqqı çatdığını deməsi tamamilə qəbul edilməzdir. Bunu həmin sərhədlər daxilində yaşayan etnik rusları qorumaq bəhanəsi ilə, güclə, silahla etməsi qəbul olunmazdır. Bu, nə zaman, harda dayanacaq? Baltik ölkələrində bitəcək, axı orada da etnik ruslar yaşayır. Biz, cənab Putinin inadkarlığından, onun Avropa və ABŞ-ın, BMT və Helsinki xartiyasının normalarını, qarşı açıq-aşkar çıxmaq istəyindən narahatıq. Of Europe and of the United Nations as well as the Helsinki Charter. In your previous statements you called for Öncəki bəyanatlarınızda ABŞ-ın Azərbaycanla daha sıx tərəfdaşlığının vacibliyini vurgulamışsınız. Washington Times-da Azərbaycanı vacib müttəfiq adlandırmışsınız. Ukraynada baş verənlər fonunda bu tərəfdaşlıq irəliləyirmi? Azərbaycan Birləşmiş Ştatların regiondakı maraqlarını dəstəkləməkdə davam edirmi?
Məncə münasibətlərimiz müsbət istiqamətdə irəliləməkdədir. Əlbəttə, Azərbaycan ABŞ-ın maraqlarını dəstəkləyib, eləcə də Birləşmiş Ştatlar Bakının maraqlarını dəstəkləyib. Azərbaycan rəhbərliyinin qərbə doğru, qərb yönümlü kursunu dəyərləndiririk. Bu ölkənin Əfqanistandakı işlərimizə göstərdiyi yardımı alqışlayırıq. Azərbaycanın İsrailin davamlı müttəfiq olması həmin ölkənin çox mürəkkəb regionda mövcud olma hüququnu dəstəkləməsi də çox şey deyir. Qüdsdə və Bakıda insanların bu mənada çox şey birləşdirir. Çox çətin müddə necə mövcud olmağın çətinliyini anlayır. Bəyanatlarınızda onu da bildirmişsiniz ki, Azərbaycanda demokratik islahat üçün əlavə addımlara ehtiyac var. Hansı addımları nəzərdə tutursunuz? İrəliləyiş əldə etməyə mümkünlüyü heç kəsdə sual doğurmur. Son prezident seçkisi zamanı işlədiyimiz bəzi məsələlərdən məyus olduq. Məncə, təkmilləşdirmək mümkündür. Azərbaycan çox gənc respublikadır. Bu barədə düşünəndə yadıma ölkənin mövcudluğunun ilk 10 illikləri, əcnəbilər haqqında qanun düşür. İndi 21-ci əsrdə bu qanun elə də yaxşı səslənmir. Mənim ölkəmin də problemləri olub. Məncə, bu ölkənin rəhbərliyi mürəkkəb regionda təhlükəsizliyə böyük diqqət ayırır. Fikrimcə, hüququn aliliyi, seçkilərin şəffaflığı, demokratiyanın irəliləməsi və təhlükəsizlik məsələləri bir-birinə ziddiyyət təşkil etməməlidir. Təhlükəsizliyi, dini azadlıq, şəffaflıq və hüququn aliliyini eyni vaxtda artırmalıyıq. Dostlar bir-biri ilə açıq, səmimi danışa bilməlidir. Məncə bu, səfir Richard Morningstarın 2 illik səfirlik müddətində əsas məqsədi olub. O, prezident Əliyevi 20 ildir tanıyır. Bir-birini yaxşı tanıyırlar. Çoxdanın dostlarıdır. Məncə bir-biri ilə səmimi danışırlar. Ötən ilin yayında nümayəndə heyətimiz Bakıda olanda prezident Əliyevlə çox açıq və hər tərəfli görüşümüz oldu. Kongresmen Smith və mən səfirlə birlikdə bir neçə gün öncə prezident Əliyevlə görüşdük. Gözləntilər barədə çox məsuldar söhbət apardıq. Məncə strateji tərəfdaş kimi irəli gedirik, şəffaflıq və hüququn aliliyinin vacibliyini əsaslandırırıq. I think we are moving forward as strategic partners and also making the case for openness and rule of law. Azərbaycanda seçki monitoringi təşkilatının rəhbəri bir neçə jurnalist və bloger həbsdədir. İlham Əliyevlə görüşünüzdə insan haqları pozuntuları məsələsini qaldırdınızmı? Bu məsələ müzakirə olunub. ABŞ Dövlət Departamenti və ABŞ nümayəndə heyəti ümid edir ki, irəliləyiş olacaq. ABŞ siyasətini tənqid edənlər deyir ki, ABŞ-ın Azərbaycanla münasibətlərində enerji və təhlükəsizlik məsələlərə əsas götürülür. İnsan haqları, yaxşı idarəçilik və korrupsiyaya elə də diqqət ayrılmır. Bu tənqidə necə cavab verərdiniz? Deyərdim ki, Azərbaycana yanaşmamız çox şaxəlidir. Xarici siyasətdə bir məsələnin, bir sahənin digərindən üstün tutmuruq. Müttəfiqlərimiz arasında çatışmazlıqlardan, ortaq təhlükəsizlik maraqlardan eyni vaxtda danışırıq. Məsələlərə bütöv kontekstdə yanaşmalıyıq. Məsələn, mən düşünürəm ki, ABŞ Dövlət Departamentinin İran seçkilər barədə coşqu ilə danışması Azərbaycanda prezident seçkisini tənqid etməsi səhv yanaşma idi. Eyni pozuntular regiondakı digər ölkələrdə də var. Azad və şəffaf seçkilər hüququn aliliyi baxımından hamının irəliləməsini istərdik. Bu, narahatlıq doğuran problemdir. Diqqətli saxlayırıq. Gənc demokratiyaların tarix boyu bu nöqsanlarla necə mübarizə apardığını anlamağa çalışırıq. I thought, for example, that it was a mistake. So just for clarification, does demək istəyirsiniz ki, Birləşmiş Ştatlar strateji tərəfdaşlıq naminə seçki pozuntularına göz yummalıdır? Not at all. As a matter of fact, the United States. Qətiyyən, Birləşmiş Ştatlarda nəşr olunan tənqidi bəyanatda seçki pozuntuları açıq-aydın göstərilmişdi. ATƏT-in göndərdiyi müşahidəçilər seçkinin keçirildiyi bizdə dərin məyusluq doğuran məqamları açıqca göstərdilər. Dediyim odur ki, bir ölkəni irəliləyiş vacib olan bir regionda digərlərindən ayırmaq yanlışdır. Eyni zamanda Azərbaycan rəhbərliyinin əldə etdiyi tərəqqini müsbət aspektlərdə vurğulamalıyıq. The way Azerbaijan and the leadership has moved forward. Well, going to my last question. Birləşmiş Ştatlar Rusiyanın keçmiş Sovetlər Birliyi və Şərq bloku ərazisində təbliğatını önləmək üçün hansı daha səmərəli addımlar ata bilər? Former Soviet Union and Eastern Bloc. Well, Məncə, bugün Azadlıq Radiosuna verdiyim müsahibə bu mənada önəmlidir. İctimai əlaqələr hələ də xarici siyasətin mühüm hissəsidir. Bunun vacibliyini anlamalıyıq. ABŞ-da Beynəlxalq Yayım Şurası ilə danışmışam. Aydın şəkildə bildirmək lazımdır ki, hədəfi Avropa və Avrasiyadan Sakit Okeana doğru yönəltmək hazırda məqsədə uyğun sayılmır. Məncə, bu qurumlar çərçivəsində davamlı ictimai əlaqələr diplomatiya üçün çox vacibdir.
through organizations such as this are very important. How do you see the role Bu baxımdan Azadlıq Radiosu-da daxil olmaqla ABŞ beynəlxalq mediasının rolunu nədə görürsünüz? I think Russian propaganda. Məncə, Rusiya təbliğatı çox real təhlükədir. Bir ölkə işğal olunanda əsgərlər ilk öncə teleradio gülləsini medianı ələ keçirir. Birləşmiş Ştatların bütün cəhdləri Azadlıq Radiosu da daxil olmaqla bu təhlükəni önləmək üçün çox vacibdir. İnformasiya hakimiyyət deməkdir. İnsanların öz qərarlarını verə bilməsi üçün bir argumentin bütün tərəfləri yayılmalıdır. Thank you for providing us with this opportunity. Müsahibəyə görə təşəkkür edirik. Buyurun. Thank you. Thank you very much.